hoş geldiniz. Balakən gözəllərini vəsf etdik səhər-səhər. Səsinizə bir bir. Əsl səhnə adamı. Azərbaycan bir espasılıq eləyirsiniz, amma siz Balakənlər. Onun üçün deyirəm ki, yani Bakı gözəlləri var idi, dədayı Balakənə də. Balakən kızlarındır. Kardeş, Bakı var idi, Balakən de olsun da. Bak gör, sen patronu verirsin. Balakən de Bakı'nın bir bölgesidir. Söhbeti geçen var, bir elbette. Bölgedir bizim bölgemizde. Evet, Bakı kızlarının gözelliğini vəsf edən adamdır ya, aydın çık. Elə kızlar da ona o kadar aydın çık, aydın çık, aydın çık dediler. Ama aydın çık kaldım. Ya Balakənə her ay deyirəm, her il deyirəm bir ayda. Dostlarım çoxdur orada, yani həddindən artıq. Yəqin ki tanımamış olmazsınız. Qarayev Nizami deyir, sonra Tinayev deyir, Nəsrullah. Yani gözəl dostlarım var orada. Vəssalam. Yani tez-tez gedənəm, yani onun için deyirəm. Bilirəm, orada gözəllərimiz çoxdur. Balakən gözəllər. Hansı ki nə qədər mahnılar ifa eləmişəmsə, efirlərdən o mahnıları, Gülana xanım oxuduğu mahnıları da, mənim oxuduğum mahnıları da, hamısının sözlərini bizim Balakən gözəl şairi Həybullah kardeşimiz yazıb, bizim fəxrimiz də Həybullah kardeşimiz və musiqini də Nurşan kardeşimiz aranjman edir. İndi o demək deyir ki, bayağı kardeşimiz dedi ki, Balakən gözəlləri, Bakı gözəlləri, Balakən Azərbaycan hamımızındır, bölgələrə bölmürük. Əlbəttə. Bugün efir üçün mən gəlib burada çıxış edirəmsə, deməli bizim bölgə baxırsa, əlbəttə mən oranı doğulub boya başa çatdırım bölgəni unutmalı deyiləm.